Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə İslam Əməkdaşlığı Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansının iştirakçıları işğaldan azad edilən ərazilərə səfər ediblər. 30-dan çox ölkədən olan nümayəndə heyəti işğaldan azad olunan torpaqlarda təbii resursların qeyri-qanuni istismarı, ekosistem və şəhər infrastrukturunun, xüsusilə mədəni və tarixi irsin məhv edilməsi, eləcə də Ermənistan ərazisində İslam mədəni və tarixi abidələrinin dağıdılmasına şahid olublar. Səfər iştirakçılarına Azərbaycanın işğaldan azad olunan torpaqlarında infrastrukturun inkişafı layihələrinin icrası haqqında da məlumat verilib. Qarabağın dağ turizminin inkişafı üçün böyük potensialın olduğunun şahidi olduq. Möhtəşəm göründüsü, ləziz mətbəxi var. Düşünürəm ki, gələcəkdə bütün dünyadan, həmçinin Özbəkistandan olan turistlər buraya səfər edəcək.